Bülbül adı musiqi məktəbində oxumuşam da. Oran düz Bülbül adı musiqi məktəbindən Məcid Orta tanıyarsan yəqin ki, Axundo Parkı var. Bəli. Axundo Parkının içində orada bir köşk var idi. Köşkdə bir qadın oturub orada nakliyekalar satırdı, şəkillər satırdı. Mən özüm gedirdim oradan, artıq tanınırdım. Mən gedirdim oradan, özüm Hind filmlərinin aksiyonların şəkillərini alırdım. Xoşum gəldi, Mithun Çakrabo. Mən də alırdım da. Hə, yox, gedib onu demirəm. Demək, mən gedib onları alırdım və eyni zamanda mən alırdım və mənim aldıqlarımın arasında da mənim nakliyekalarım da satılırdı. Mənim yanımdakı tələbə qızlar da mənim nakliyekalarımı alırdılar. Mən gedib oradan başqa şəkillər alırdım. Vallahi, yəni biz də kimisə pərsişkar olmuşuq da.